Rusiyada miqrantların rus dilindən imtahan vermələri ilə bağlı sertifikat əldə etmələri elə də asan olmayacaq. Artıq bununla bağlı ciddi problemlər yaranıb, qalmaqal yaranıb və bu işə bundan sonra nəzarət gücləndiriləcək. Deməli, Moskvanın Aleksandr Sergeyeviç Puşkin adına Rus dili institutunun rektoru miqrantlarla bağlı qalmaqala görə işdən çıxarılıb. Rusiya mətbuatının yaydığı məlumata görə təhsil və elm naziri Valeri Falkovun aprelin 18-də ali məktəblərin rektorları ilə keçirdiyi görüşdə Rus dili institutunun rektoru Natalya Truhanovskayanı vəzifəsindən uzaqlaşdırıb. Görüşdə nazir miqrantlar üçün imtahanların keyfiyyətinə nəzarətin gücləndirilməsini tələb edib. Amma Rusiya mətbuatı Truhanovskayanın miqrantların dil imtahanı verərkən korrupsiyanın qarşısının alınmasını dəfələrlə tələb etdiyini, imtahanın keçirilməsi üçün daha sərt qaydalara nail olunmasını istədiyini yazıb. Xatırladaq ki, martın 22-sində Crocus City Hall'da baş vermiş terror aktından sonra Rusiyada miqrantlara qarşı reydlərə başlanılıb. İşə düzəlmək üçün patent adlandırılan icazə sənədinin alınması zamanı xarici vətəndaşların rus dili imtahanı verməsi ilə bağlı çox sayda qanun pozuntuları aşkarlanıb. Miqrantlara qanunsuz rus dili sertifikatı verən Puşkin adına Rus dili institutunun əməkdaşları məsuliyyətə cəlb olunublar. Rusiya mediasının bu günlərdə yaydığı məlumata görə Moskvada Puşkin adına Dövlət Rus dili institutunun 5 əməkdaşı məsuliyyətə cəlb olunub və saxlanılıb. İstintaq komitəsi onlara, əcnəblərə yaşayış icazəsi almaq üçün rus dilini bildikləri barədə saxta sənədlər verməkdə şübhəli bilir. Məlumata görə, şübhəlilərin evlərində və iş yerlərində axtarışlar aparıb və bundan sonra onlar qeyri-qanuni miqrasiyanın təşkilində və vəzifə səlahiyyətlərini aşmaqda rəsmən ittiham olunublar. Media Crocus City Hall'da baş vermiş terror aktından sonra bu cür ittihamların və cinayət işlərinin kəskin artdığını yazır. O da qeyd edildi ki, martın sonunda Sankt-Peterburqda 30 nəfər saxlanılıb. Kütləvi həbslərin Krasnoyarskda hətta Çeboksarda da olduğu bildirilir. Yerli universitetlərin müəllimləri və müstəntiqlərin fikrincə, miqrantlara rus dilini, tarixini və Rusiya qanunvericiliyinin əsaslarını bilmək sertifikatları vermək üçün qanunsuz sxem təşkil olunub. Bu yolla onlar təxminən ayda 7,5 milyon rubl qazanırlarmış.